Akşamın xeyir. Akşamın xeyir. Nə olub? Heç nə. Akşamın xeyir, nənə. Akşamın xeyir. Ad günü necə keçdi? Nəsə olub? Nənə. Aydanla məndə alınmır. Başa düşmədim. Bax, dedin ad gününə gedin, getdik. Amma alınmır da, oyla məndə. Biz nə danışmışdıq? Yadından çıxıb deyəsən. Yadımdan çıxmayıb. Bilirəm. Sən hər əsəbləşəndə gəlib qarşımda oturub, bu işə razı deyiləm deyə bilməzsən. Sən söz vermişdin. Ailənin gələcəyi sənin bu evliliyindən asılıdır. Sən qərarlarını öz adına verə bilməzsən. Bu qərarlar ailənin adınadır. Nənə. Bu qız... Bu qız bizim ailəyə layiqli qız deyil. Bizim ailəyə kimin layiq olub olmadığını mən qərar verirəm. Sən yox!